Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa bir 3 mərtəbəli villamız çıxıb. Villa çox gözəl, mükəmməl tikişə malikdir, çox səviyyəli bir evdir. 8 otaqdan ibarətdir. Ev 4.5 sotun içində tikilib. Çox geniş otaqları var. Bura həyət yanı sahəsidir. Haradasa 2.5 sot həyəti var. Bu hissədən böyük hissələrdir, yəni havalanma üçün uyğundur, əlverişlidir. Buradan podval hissəsidir. Yəni altına da girməyə podvalların yeri var. Həyətdə santar qovşaqları var. Kombi sistemləri zədir, yəni hamısı aşağıda quraşdırılıb. Hörmətli izləyicilər, buyurun baxın, sona qədər izləyin, bəyənin, abunə olun. Abunə olan zaman zınqırov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun, videolar bölməsində hər qiyməti evlərimiz var. Bura hovuzudur. Ev təzili satışa çıxıb. Demək olar, maya dəyərindən ucuz verilir. Biləcərin mərkəzində yerləşir. Mərkəzi deyilən yerində yerləşir. Proparka deyilən yerdə yerləşir. Yoldan haradasa 500-600 metr məsafədə yerləşir. Burada da yenə bir böyrü açıqdır. Meyvə ağacları var. Havalanma üçün uyğundur. İndi daxil oluruq evin içinə. Ev çox genişdir. Tam təmirli evdir. Bura giriş hissəsidir. Dəhliz hissəsidir. Dəhlizdən sağ tərəfdə bura hamamdır. Tam təmirlidir. Jakuzisi zaten hazırdır. Hamısı var. Burada girişdə bir otaqdır, boş otaqdır. Kladovka deyilən yerdir bura. Ev. Evin içərisi gəcdən suva vurulub. Super təmirdir. İçəri girən kimi geniş bir zaldır. Haradasa 50-60 kvadrat zalı var. Üstünlər zaten çıxar. Evin içindəki əşyalar hamısı qalır. Nə əşyalar var, hamısı qalır satışda. Buradan bir girən kimi bir yataq otağıdır. Haradasa bura 27-28 kvadrat bir yataq otağıdır. Diqqətlə baxın. Şəkillərini yıxmışam yerə. Burada yenə bir qonaq otağıdır, oturacaq otağıdır. Burada haradasa ilə 27-28 kvadratdır. Otaqlar çox genişdir, əlverişlidir. Burada da yenə bir giriş bir geniş mətbəx var. Haradasa 4 metrənin 7 metriyə bir mətbəxdir. Mətbəx mebelləri də burada üstündə qalır. Kombi sistemləri hamısı çəkilib hazırdır. İndi daxil oluruq, qalxırıq ikinci mərtəbəyə. Evdə nə varsa hamısı, yəni evin üstündə verilir. Ev, EVS tərəfindən tikilir. Çıxan kimi burada da yenə 3 otaq var. Burada bir yenə bir geniş bir yataq otağıdır. Bu da haradasa 4 metrənin 6 metriyə bir yataq otağıdır, otaqlardan biridir. Bir yataq otağı da çox geniş buradadır.
Evin paduqaları el işlerdi hamızın. Yani buradan plasmastan vurulmayıp paduqalar. Hamza el işlerdi. Burada bir yine bir geniş otağdır. Çok zövlen təmir olunan evdi. Lüsturlar yine de burada gelirlediğim kimi kalır burada hamızı. Bu otağda haradasa demek olar 4.50'nin bir 8 metreye bir otağdır, yatak otağdır. Çok geniş otağları var. Bir burada detsk otağdır. Bu detsk otağı da bura hala çok genişdir, haradasa 20 kvadratdır. Çok geniş otağları var. Burada yuxarıda yine ikinci mərtəbədə bir sanuzeldir. Yani həm hamam, həm santar qopşar kimi istifadə olunur. Burada təmizlidir. İndi daxil oluruq. Yuxarı mərtəbəyə mansar deyiləm. Otağa qalxırıq. Qeyd elədiyim kimi balkon yaddan çıxıb, indi düşürüb balkona bir, burada balkonu çəkim. Yəni geniş burada bir balkonu var. Baxın. Həyəti də bir dənə üstdən çəkirəm, diqqətlə baxın. Ev çox, iri ev olsa, yəni dəqiqə çox keçsə sizi yormasın. Həqiqətən çox səviyyəli evdir. Sona qədər izləyin ki, evi tam görəsiz. İndi qalxırıq. Üçüncü mərtəbəyə mansar deyilən otağa yuxarı. Burada başdan ayağa bütün zaldır, məclis eləmək üçün. Çox gözəl bir zaldır. Baxın. Bütün burada nə varsa hamısı əl işlərdir. Mən indi bu qırağdan da bir xarının zalını çəkirəm, mansarı. Diqqətlə baxarsınız ki, genişliyi görəsiniz. Görsün nə boyda geniş bir zaldır. Yuxarı məclis eləmək üçün. Burada bar sistemidir, qonaqlar zədi burada qəbul eləmək üçün yerdir. Yəni hazır, dikilib hazırdır. Üçüncü mərtəbədə də yenə bir, burada da bir balkondur, çox səviyyəli bir ev kimi özünü təsdiq edib, yəni həqiqətən çox gözəl evdir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah evi olmayanları ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.